Son vaxtlar havaların qeyri-sabit keçməsi Salyanda üzümçülüklə məşğul olan təsərrüfat sahiblərinin bol məhsul götürmək ümidlərini puça çıxarıb. Artıq 15 gündən çoxdur ki, bağlarda kütləvi halda üzüm xəstəlikləri yayılmağa başlayıb. Çiçəklənmə dövrünə az qalmış salxım üzümlər yanaraq məhv olub. Təsərrüfat sahibləri ilk dəfədir ki, belə halla qarşılaşdıqlarını deyirlər. Bundan da qabaq olurdu. Götürürdük xəstəlik dərmanla, dava ilə saxlayırdıq. Bu ilki ildə 5 dəfədir dərman vurmuşuq, saxlamaq olmadı. İli dumanlandı, hava inandı, neynəndi, dərmanlandı, neynəndi, başımı çıxmır. Bu cür xəstəliklər təkcə Yenikənd kənd ərazisində deyil, hətta qonşu kəndlərdəki üzüm bağlarını da əhatə edib. Bu xəstəlik kütləvidir. Alıb, dərmanları vaxtı-vaxtında alıb vurduğumuza baxmayaraq, bu xəstəliyin qarşısını ala bilmədi. Hamı da, bütün insanlar da, bağçılar da bu dərmanların keyfiyyətindən şübhələnir. Qısa müddətdə üzüm bağlarının 80-90% bu xəstəliyin qurbanı olub. Təsərrüfat sahibləri artıq üzüm bağlarından məhsul gözləmədiklərini deyirlər. Çox adam heyvanları buraxıblar, bağa heyvanları otarırlar. Da üzümdən deyirlər ki, əlimizi üzmüşük də, o üçün üzüm olmayacaq bu il. Xatırladaq ki, ötən ildə Salyan bağlarında tonlarla süfrə üzümü zayi olmuşdu. Amma xəstəliklərə tutulma səbəbindən yox, alıcı olmadığından. Hətta məhsulu dəyər dəyməzinə, kiloqramı 8-10 qəpiyə təklif edilsə belə alıcı tapılmamışdı. Mütəxəssislərin fikrincə, üzüm bağları məhv olduğundan bu il isə tam əksi gözlənilir. Aytən Sakit qızı Vüqar Məlikov, Salyan.